Üstelarisa. Nərgizin gözündən adama elə bir cüt ilan baxırdı. Dedi ki, indi anam tapılıb, atamı Larisaya verən deyiləm. Vermirəm deyəndə ki, dediyi kimi deyim. Конечно. Dedi ki, Larisanı qışqırda-qışqırda atamı onun əlindən alacam. De, Larisa, sırğaya görə çox sağ ol. Valla dediğin tapşırığı da yerinə getirdim. Amma bax, məni bu işlərə qatma. Bu işdən nəsə qanıya gəlir. Bunların nəsə planları var. Özün də bilirsən ki, dəli qardaşları bir iki günə çıxır. Plan? Nə plan? Bilmirəm. Dilarənin əməlindən baş açmaq olur ki. Sən Dilaradan qorxursan? Vallah qorxulu adamdır. Ofeliya, sən səhv eləyirsən. Sən Dilaradan yox, sən məndən qorxmalısın. Gedə bilərəm.